Türkan kiçik yaşından həyatın nə qədər şirin və dəyərli olduğunu dərk edib. Ona 12 yaşında qaraciyər, xərçəngi diaqnozu qoyulub. Buna baxmayaraq qəhrəmanımız daim əzmkarlığı və kitab olan sevgisi ilə hər kəsin qəlbinə yol tapıb. Məktəbdə hər vaxt onun müəllimlər, tələbələr xətirini istəyib. Məktəb müəllim ona nələr köməklər eləyib. Sinifin əlatısı olub, sinifin sinif qomu olub. Hər vaxt dərsinə maraqlanıb. Kiçik Türkanın böyük xəyalları da var. Riyaziyyat, ingiliscə, fizikadır. Bunları çox istəyirəm. Oxuyuram. Xəyallarım bəs. Mükəmmə də mən istəyirmək istəyirəm. Çətinliklə də olsa, bugünə kimi Türkan müalicə olunub. Fəhləlik edərək qazancını təmin edən ailə başçısı hətta övladını 4 dəfə əməliyyat da etdirib. Lakin indi xeyirxah insanların köməyinə ehtiyac var. Almaniya müraciət göndərdi sənədlərini, orada analiz olunub, bizə xəbər verildi, hər şey müalicə olunur, müalicəlikdir, uzun 6 aylıqda, ən az 6 aylıq müalicədir, bu da ən azı 600 min manat vəsait lazımdır bunun müalicəsi üçün ilkin mərhələdə. Heç cür imkanımız qalmayıb, bax bu daş difardan savayım evdə, ya altlarında maşın, ya qohum əqrəbə də ta imkan da yoxdur. Hamı köməyini eləyibdir, qohum əqrəbə, yan yürə, məktəb, hamı, tələbə yoldaşları, müəllimləri. Yəni, o imkanlı şəxslərdən, imkanı olan adamları deyirəm sizə qurban olum, qadan çalım, qoşqara kömək elədim. Türkan qızımız artıq 4 ildir qaraciyər hərçəngi ilə mübarizə aparır. Onun tək və yeganə arzusu təhsilinə davam etməkdir. Xalqımızın mərd və imkanlı oğullarından xahiş edirik. Kimin nəyə gücü çatırsa, Türkan qızımıza köməklik göstərsinlər.